Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün Xırdalan şəhərində Abşeron City yaşayış kompleksində ümumi sahəsi 82 kvadrat metrdən ibarət olan 3 otağa düzəlmə belə bir gözəl mənzilimiz çıxıb satışa. Mənzil 9 mərtəbəli yaşayışlı binanın 5-ci mərtəbəsində yerləşir. Mən hal-hazırda mənzilin giriş hissəsindəyəm. Belə bir gözəl giriş hissəsi var. Buyurun, mən sizə çəkim təqdim edim. Girişdə sağda uşaqlar üçün nəzərdə tutulmuş otaqdır. Buyurun, baxın. Belə bir otağı var. Burada isə sanuceri, bütün aksesuarlar quraşdırılıb. Tam hazır vəziyyətdədir. Kifayət qədər geniş sanuceri var. Duş kabinənin yeri nəzərdə tutulub. Yer istifoldur. Buyurun. Burada isə sağda mətbəxdir. Geniş və belə bir işıqlı mətbəximiz var. Buyurun. Yer çox gözəl yerdir. Kompleks prospekt yolun üstündə yerləşir. Parka, məktəbə, bağça, piyada məsafəsindədir. Buradan isə mətbəxdən balkona çıxış var. Belə bir təmiri və səliqəli balkon var. Kombin aparatı üçün yer nəzərdə tutulub. Buyurun, baxın. Bina tam yaşayışlı binadır. Surətli lift, qaz, su, işıq, internet xətti var. Burada isə digər bir yataq otağıdır. Buyurun, baxın, pol parketdir. Mənzil təcili satılır. Ümumi sahəsi 82 kvadrat metrdən ibarətdir. Burada isə mənzilimizin qonaq otağıdır. Gözəl belə kifayət qədər geniş bir qonaq otağı var. Buyurun. Mənzilin ümumi sahəsi 82 kvadrat. Hörmətli izləyicilər, 89.000 manat qiyməti nəzərdə tutulub. Əvvəlki qiymətdən 3.000 manat endirim olunub təcili satıldığına görə. Buradan da yataq otağının baş hissəsindən yenə balkona çıxış var. Buyurun. Kompleks çox gözəl kompleksdir. Yeri Xırdalanın mərkəzində yerləşir. Hörmətli izləyicilər, sizin də satışda mülkünüz, eviniz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışına nail olarıq. Ətraflı məlumat almaqdan ötürü kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın, bizi izləməkdə davam edin. Sağ olun, təşəkkürlər.